Azərbaycanda ali təhsil müəssisələrində təhsil alan tələbələrin çox az qismini birinci qrup əlilliyi olan tələbələr tutur. Bu tələbələrin isə əksəriyyətinin bir problemi var – maddi çətinliklər. Universitetlərdə ödənişli əsaslarla təhsil alan əlilliyi olan tələbələr çox vaxt təhsil haqqını ödəməkdə çətinlik çəkirlər. Bir çox gözlənənlər var ki, birinci qrup gözlənənlər var ki, yəni bu ödənişlə bağlı doğrudan əziyyət çəkirlər, ödəyə bilmirlər. Yəni bunun üçün imtahanlara buraxılmırlar, eləsi var universiteti bitirib, yəni dövlət imtahanına buraxılmır. Yəni bu öz həll yolunu tapsa gözəl olar. Ödənişlərin isə yüksək olması onların işini biraz da çətinə salır. Məbləğ ödəyə bilməyənlər məcburən evdə oturmalı olur, yaxud da tapa bilsə işləmək üçün müxtəlif iş yerlərinə müraciət edir. Bunların topladıkları ballara baxsaq, əlbəttə ki, digərlərlə müqayisədə olduqca yüksək nəticələrdir. Bir neçə savamlıq imkanları məhdud, birinci qrup gözlənən olan şəxslər var ki, təhsil haqlarını ödəyə bilmədiklərinə görə təhsillərini başa vura bilmirlər. Ancaq yaxın vaxtlarda bu istiqamətdə müəyyən addımların atılması gözlənilir. Birinci qrup 50 olan tələbələrin dövlət vəsaiti hesabına təhsil alması üçün imkan yarana bilər. Məncə çox düzgün bir vaxtında atılmış addımdır. Yaxşı bir təklifdir. Hətta mən dünən bəzi saytlarda oxudum da, digər millət vəkillərlə də bu ideyaya dəstək verənlər olub və düşünürəm ki, bu məsələ tezliklə öz həllini tapacaq. Əgər qərarda belə bir xüsusi vurğulansa ki, ya özəl universitetlərdə, özəl universitetlərdə oxuyan gözlənən tələbələr də və yaxud ümumiyyətlə birinci qrup əli tələbələr də azad olunsun və yaxud da bu hansısa bir yolla dövlət tərəfindən bu ödəniş haqqı ödənilsin, yaxşı olar. Çünki bizim ən azından gözlənən tələbələr içərisində bir xeyli uşaqlar var ki, tələbələr var ki, həmin universitetlərdə təhsil alırlar. Artıq Milli Məclisdə müzakirələr də aparılıb. Təklif qəbul olunarsa, birinci qrup əlillər ali məktəbə qəbul olarkən heç bir ödəniş etməyəcək. Bu qanun layihəsinin qəbulu isə onsuz da əksəriyyətinin maddi cəhətdən gəlir yeri olmayan birinci qrup əlillər üçün böyük imkan yaradar. Bu insanların başqa əlacı yoxdur. Fiziki işlə bağlı çalışa bilmirlər. Heç olmasa intellektual fəaliyyət göstərmək üçün mütləq təhsil almalıdırlar. Bu baxımdan da bu təklif cəmiyyətin bütün üzvləri tərəfindən dəstəklənməlidir və mən hesab edirəm ki, birinci qrup əlillərə istər özəl, istər dövlət ali təhsil müəssisələrində bütün hallarda təhsil haqqından azad olunması məsələsi nəzərdə tutulmalıdır. Ödəniləcək pula gəlincə isə bunun da müxtəlif yolları var. Bəlkə buna görə ayrıca bir fond yaradılıb, o fond vasitəsilə bunun ödənişini təmin eləmək olar ki, ali məktəblər üzərinə hər hansı bir şəkildə ağırlıq düşməsin. Amma ali məktəblərin özlərinin də müəyyən fondu var və bu vasitə ilə müəyyən dərəcədə onların imtiyazlı şəkildə təhsil almasını təmin eləmək olar. Əlbəttə, bütün insanların bərabər hüquqlu və rahat şəkildə təhsil almaq hüququ var. Bu qrup insanların isə çətinliklərinin aradan qaldırılması üçün atılan addımlar yəqin ki, tezliklə bəhrəsini verəcək.